Salam, Real TV'de Fermer'in Real Dostu başladı. Qeyd edelim ki, bu layihəmiz Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi, qısa desək, AKİA'nın dəstəyinlə təqdim olunur. Bugün də çox maraqlı mövzu və qonaqlarım var. Birazdan burada olacaqlar, amma əvvəlcə Aqro xəbərləri izləyək. Beyləqan rayonu Mil Təcrübə Stansiyasında Kənd Təsərrüfatı Nazirliyi və Bitki Mühafizə və Texniki Bitkilər Elmi Tədqiqat İnstitutunun birgə təşkilatçılığı ilə tarla seminarı keçirilib. Bildirilib ki, 2022-2025-ci illərə əhatə edəcək pambıq istehsalında torpaq, qida maddələri və su ilə bağlı qabaqcıl kənd təsərrüfatı təcrübələrinin gücləndirilməsi layihəsinə start verilib. Layihə çərçivəsində Atom Enerjisi üzrə Beynəlxalq Agentlik ekspertlərinin təklif etdiyi metodlarla Azərbaycanın müxtəlif torpaq iqlim şəraitində Pakistandan gətirilən 7 növ pambıq toxumlarının səpinə aparılıb. Xarici sort toxumlar həm də yerli toxumlarla müqayisəli şəkildə əkilib. Kənd Təsərrüfatı Nazirliyinin aparat rəhbəri Rəfail Quliyev seminarda sortların nümayişinin aparıldığını və gələcəkdə əkin sahələrində həmçinin toxumçuluq şirkətləri tərəfindən bu sortlardan istifadənin daha məqsədə uyğun hesab olunduğunu bildirib. Pambıq istehsalının artırılmasında aqrar elmin rolunu qeyd edən Kənd Təsərrüfatı Nazirliyinin bitkiçiliyin təşkili və monitorinq şöbəsinin direktoru İmran Cümşidov ölkəmizdə pambıqçılığın inkişaf etdirilməsi məqsədi ilə bu sahədə dünyanın ən qabaqcıl təcrübəsinin tətbiq istiqamətində işlərin ardıcıl olaraq davam etdirildiyini bildirib. İndiyədək əldə olunan nəticələrdən danışan layihə koordinatoru Nəzakət İsmailzadə qeyd edib ki, Kənd Təsərrüfatı Nazirliyi ilə Beynəlxalq Atom Enerjisi Agentliyi arasında bağlanan müqavilə əsasında əkilən, Pakistandan gətirilən 7 sort arasından məhsuldarlığı ilə seçilən Cotton Super sortu regiona daha yaxşı uyğunlaşıb. Belə ki, həmin pambığın kolunda minimum 60 qoza müşahidə olunur, hətta 120-yə qədər qoza da qeydə alınıb. Cotton Super sortunda isə daha yüksək nəticə olunub və məhsuldarlıq göstəricisi 82 sentlərə çatıb. Bundan başqa təcrübə stansiyasında 3 sortun aqrotexnologiyası öyrənilir. 12 sortun nümayiş əkini həyata keçirilib. Tədbirin sonunda Kənd Təsərrüfatı Nazirliyinin əməkdaşları, şirkət nümayəndələri və fermerlər Beyləqan rayonu Təzəkənd kəndində yerləşən fermer Səxavət Məmmədovun icra olunan layihə çərçivəsində Pakistan pambıq toxumlarının səpildiyi sahəsinə baxış keçirib. Pambıq kollarında yüksək nəticə müşahidə edilib və sahə mütəxəssislər tərəfindən müsbət qiymətləndirilib. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi və BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı tərəfindən icra olunan aqrar məşğulluğun artırılması layihəsi çərçivəsində həyata keçirilən Aqromən müsabiqəsinin qaliblərinə sertifikatlar təqdim olunub. Görüşdə müsabiqənin tərəfdaşı olan qurumların AKİA, FAO, İqtisadiyyat Nazirliyinin tabeliyində Kiçik və Orta Biznes İnkişaf Agentliyi həmçinin Aqrar İnnovasiyalar Mərkəzinin rəsmiləri iştirak ediblər. 2018-ci ildən aqrar məşğulluğun artırılması layihəsində iştirakçıyam. Layihə çərçivəsində bir çox təlimlərdə, tədbirlərdə iştirakçı olmuşam. Həmçinin layihə çərçivəsində həyata keçirilən Aqromən müsabiqəsinə də qatıldım. Bu layihəyə mən endemik qoyun cinslərinin inkişafı ilə bağlı öz layihəmi təqdim etdim və bu münsiflər tərəfindən bəyənildi, layihəm qalib oldu, bu məni çox sevindirir. Gələcək fəaliyyətimdə də böyük motivasiya ilə, həvəslə işləməyimə, çalışmağıma stimul yaradır. Həmçinin özüm kimi gənc fermerlərə də məsləhət görərdim ki, dövlətin bu cür layihələrindən yararlansınlar və öz təsərrüfatlarını qursunlar. Layihənin təşkilatçılığında iştirak edən hər bir şəxsa, hər bir quruma dərin təşəkkürümü bildirirəm ki, bizim üçün bu şəraiti yaradıblar. Fəaliyyət istiqaməti aqrokimyəvi analizlərin aparılmasının təkmilləşdirilməsi olan Hacıbala Hacıyev, yem istehsalı üzrə biznes plan təqdim edən Rafiq İmanov, toxumçuluq üzrə müraciət edən İlkin Əliyev, arıçılıq istiqamətində Sərxan Hacıyev və damazlıq qoyunçuluğun inkişaf etdirilməsi üzrə layihəsinin qalibi olan Babək Bayramov müsabiqənin təşkilatçılarına öz minnətdarlıqlarını bildiriblər. Qeyd edək ki, qısa zaman ərzində seçilmiş qaliblər müvafiq aktivlərlə təqdim ediləcəklər. Xatırladaq ki, FAO Azərbaycan tərəfdaşlıq proqramı çərçivəsində reallaşdırılan layihənin əsas məqsədi regionlarda yaşayan və aqrar sahədə fəaliyyət göstərən gənclərin bilik və bacarıqlarını artırmaqla, o cümlədən onları lazım avadanlıqlarla təchiz etməklə müvafiq sahədə məşğul imkanlarının genişləndirilməsidir. Real TV-də fermerin real dostu davam edir. Əziz fermerlər, əziz tamaşaçılar, hər zaman maraqlı mövzulara yer ayırırıq verilişimizdə. Bilirsiniz, bu gün də aktual bir mövzudan danışacağıq. Aqrar məşğulluq. Ümumiyyətlə, aqrar məşğulluq nədir? Bu sahədə hansı işlər görülür? Xüsusən də Kənd Təsərrüfatı Nazirliyi tərəfindən nə kimi işlər görülüb bugünə qədər? Hansı layihələr
reallaşdırılıb. Bax, bu mövzuda danışmaq üçün birinci qonağımı dəvət eləmək istəyirəm. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi, yəni AKİA-nın layihə və proqramlar şöbəsinin müdürü Fərid Əmirov buradadır. Fərid müəllim, salamlayıram sizi. Fermerlərin görüşünə xoş gəlmişsiniz. Salam, xoş gördük Ruslan müəllim, çox sağ olun. Fərid müəllim, Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi, yəni AKİA bir çox layihələr həyata keçirir. Onların arasında da aqrar məşğulluqla bağlı layihələr önəmli yer tutur. AMAL layihəsi xüsusən, elə layihənin adı da aqrar məşğulluğun artırılması layihəsidir. Bax, bu layihə ilə bağlı istəyərdim əvvəlcə məlumat verəsiniz ki, AKİA-nın burada iştirakı nədən ibarətdir? Hansı işlər görülüb bu günə qədər? Çox sağ olun Ruslan müəllim. Qeyd etdiyiniz kimi AKİA tərəfindən bu günə də hal-hazırda davam etməklə bir neçə kənd təsərrüfatının prioritet istiqamətləri üzrə layihələr icra edilir. Hansı ki, AKİA-nın əsas naməsi ilə müəyyən edilmiş qaydada əsas fəaliyyət istiqamətlərindən biri də məhz aqrar sahədə layihələrin idarə edilməsi, koordinasiyası və müvafiq proqramların həyata keçirilməsidir. Və qeyd etdiyiniz kimi, həmin layihələrdən biri də məhz AMAL dediyimiz aqrar məşğulluğunun artırılması layihəsidir. Çox da yaxşı adı var, AMAL. Bəli, bütün ictimaiyyət, fermerlər, gənclər tərəfindən düşünürəm ki, tanınan bir layihədir. Çünki bu vaxta qədər müxtəlif informasiya kommunikasiya kanalları vasitəsilə həmin layihə icra müddəti ərzində görülən işlər, tədbirlər barəsində ətraflı məlumatlar verilib ictimaiyyətə. Bəli. Və bu baxımdan AMAL layihəsi, mən qeyd edərdim ki, icra olunan, beynəlxalq tərəfdaşlıq çərçivəsində icra olunan ən uğurlu layihələrdən biridir. Layihə çərçivəsində ümumilikdə bugünə də istər gənclərin, gənc fermerlərin biliyi bacarıqlarının artırılması, onlara həm nəzəri, həm praktiki biliklərin aşılanması, həm lazımlı zəruri avadanlıqlarla təchiz olunması, həm də gələcək fəaliyyətlərində vahid çətir altında birləşmələri, yəni şəbəkələşmənin genişləndirilməsi istiqamətində vacib dəstək xidmətləri həyata keçirilir. Yeri gəlmişkən, biz bəzi kadrları görürük. Bu təlimlərdir yəqin ki, müəyyən gənc fermer olmaq istəyən belə deyək də. Bəli, təlimlərdir, Ruslan müəllim. Təlimlər, qeyd edim ki, təkcə aqrar sahənin hər hansı bir ixtisaslaşmış istiqamət üzrə deyil. Ümumilikdə biznes mühitinin yaxşılaşdırılması, biznes proseslərinə başlanılması, planın hazırlanması, marketing strategiyasının yazılması və bazara çıxışla bağlı ticari şəbəkələrin qoşulma ilə bağlı lazımı prosedur qaydaları özündə ehtiva edən təlimlər olub. Bu, həm nəzəri təlimlər, həm müxtəlif şirkətlərdə yerində, yəni praktik olaraq təlimlər də icra edilib. Bəli. Və mən qeyd edim ki, AMAL layihəsinin artı icra müddəti tamamlanıb. Cari ilin ötən ayında layihə icrası, belə deyək ki, başa çatdı. İcra müddətinin sonuna yaxın xüsusi bir məqam baş verdi, hansı ki, gənclər üçün ən önəmli nüanslardan biridir, mən deyərdim, AMAL layihəsi çərçivəsində icra olunan vacib qeyd olunması zəruri olan məqamlardan biridir. Hansı ki, bu AgroMEM müsabiqəsi həyata keçirildi və belə bir müsabiqənin təsis edilməsi düşünürəm ki, gənc fermerlərin gələcək fəaliyyətində də onların dayanıqlı və davamlı fəaliyyətlərin təşkili istiqamətində də vacib bir müsabiqə idi. Müsabiqədə tərəfdaş həm Kənd Təsərrüfatı Nazirliyi, Nazirliyi yanında Aqrar Kredit İnkişaf Agentliyi, BMT-nin Ərza və Kənd Təsərrüfatı Təşkilatı, eyni zamanda İqtisadiyyat Nazirliyinin yanında Kiçik və Orta Biznes İnkişaf Agentliyi də tərəfdaş olaraq müsabiqənin keçirilməsində təşkilatçı kimi çıxış elədi. Maraq necə idi, Fərid müəllim? Siz həm də o belə deyə də iştirakçıları, o müraciət edən fermerləri, gənc fermerləri birbaşa gördünüz, onlarla nüsrətdə oldunuz. Maraq necə idi? Təxminən nə qədər fermer müraciət elədi? Nəticələr necə oldu? Maraq, mən deyim ki, yay fəsli olmasına baxmayaraq, maraq kifayət qədər yaxşı idi. Çünki elanlarda da göstərilir ki, birbaşa həm alət və avadanlıqlarla dəstək nəzərdə tutulub, eyni zamanda tərəfdaş təşkilatların texniki dəstək xidmətləri də uğur qazanan namizədlərə münasibətdə təmin ediləcək. Yəni, bu müsabiqənin elanında da öz əksini tapmışdı. Bu baxımdan düşünürəm ki, maraq dairəsi gənclər arasında, bilirsiniz, o şəbəkələşmə hər biri bir əlaqəli şəkildə məlumatlandırılmış formatda həyata keçirilir və nəticədə 59 ümumilikdə müraciət qəbul olundu.
bütün belə deyək ki, müsabiqə elanı dövrü ərzində hansı ki bir ay müddətə əhatə eləyirdi. Bunlar da əksəriyyəti bölgədən idi. Demək olar ki, bəli, sözsüz. Demək olar ki, bəli, böyük əksəriyyət, hətta mən deyərdim 90% üzəri müraciətlər əsas etibarilə regionlarda yaşayan gənc fermerlər tərəfindən daxil olurdu. Çox az sayda müraciət Bakı şəhəri və ətrafı şəhərlərdən daxil oldu. Müsabiqədə əsas məqsəd gənc fermerlərimizin belə deyək ki, innovativ təşəbbüslərini üzə çıxarmaq, onlara aqrar sahədə məşğulluqların dəstəklənməsi istiqamətinə vacib olan zəruri dəstək və avadanlıqları təmin etmək idi. Müsabiqəyə qeyd etdiyim kimi 59 müraciət daxil oldu və mərhələli qiymətləndirmə aparıldı. İlkin ekspertiza, mahiyyət ekspertizası, yekunda isə sona qalan 59 şəxsdən 11 şəxs həmin layihələrin reallaşdırılması mümkünlüyü ilə bağlı təqdimatlarla çıxış etdilər və nəticədə müxtəlif dövlət orqanlarının nümayəndələrindən ibarət tərkibdə formalaşmış müsabiqə komissiyası həmin müraciətləri bir daha dəyərləndirildi və yekunda 5 nəfər qalib elan oldu, hansı ki, həmin qaliblərin və biznes planları əsasən heyvandarlığın, arıçılığın, toxumçuluğun inkişafı, eyni zamanda aqrokimya və analizlərin aparılmasının təkmilləşdirilməsi ilə bağlı cihaz təminatı ilə əlaqəli müraciətlər idi. Qeyd edim ki, yaxın gələcəkdə həmin müraciətlər əsasında lazımi avadanlıqlar təchiz ediləcək gənc fermerlərimizə, eyni zamanda tərəfdaş qurumlar tərəfindən də texniki dəstək xidmətləri göstəriləcək. Fərid müəllim, Amal layihəsi ilə bağlı danışdıq, amma onun bir yekun görüşü də oldu. O yekun görüşdə kimlər iştirak edirdi? Ümumiyyətlə, gələcək perspektiv üçün hər hansı bir planlar cızıldı mı? Hansısa bir yol xəritəsi var mı? Bununla bağlı istəyərdim məlumat verəsiniz. Bəli, Ruslan müəllim, danışdığımız kimi aqrar məşğulluğun artırılması layihəsi ötən ay artıq tamamlandı və qeyd edim ki, həmin layihə aqrar sahədə müəyyən edilən inkişaf strategiyalarına, hədəflərə xidmət edən ən uğurlu layihələrdən biri kimi dəyərləndirmək olar. Panel görüşdə müxtəlif dövlət orqanlarının, Birləşmiş Millətlər təşkilatlarının nümayəndələri iştirak edirdi və nəzərə alsaq ki, gənclərin aqrar sahədə məşğulluğun dəstəklənməsi, aidiyyəti dövlət qurumlarının koordinasiyalı fəaliyyətin təşkili ilə birbaşa əlaqəlidir və həmin qurumların nümayəndələri də birbaşa həmin tədbirdə, panel görüşdə iştirak edirdilər. Görüşdə bir neçə vacib məqama toxunuldu. Əsas etibarilə layihə icra müddəti dövründə həyata keçirilən tədbirlər qeyd edildi. Gələcəkdə hansı tədbirlərin icra edilməsi nəzərdə tutulur, bu barədə fikir mübadiləsi aparıldı. Eyni zamanda gənclərin aqrar sahədə məşğulluğunun dəstəklənməsi beynəlxalq təşkilatlar tərəfindən kənd təsərrüfatının inkişaf etdiyi dünya ölkələri, Avropa İttifaqı ölkələri tərəfindən necə icra olunur, hansı dəstək alətləri və mexanizmlər vasitəsilə təşviq edilir, bu barədə də ətraflı müzakirə aparıldı. Düşünürəm ki, aparılan müzakirələr yekunda səmərəli öz belə deyək ki, müsbət nəticələrini verəcəkdir. Sevindirici məqam ondan ibarətdir ki, bütün aidiyyəti dövlət orqanlarının nümayəndələri, rəhbər vəzifəli şəxslərinin fikirlərində əsas məqam kimi sıx koordinasiyalı fəaliyyətin təşkili, gələcəkdə də bu istiqamətdə əlaqəli fəaliyyətin, birgə fəaliyyətin davam etdirilməsi, dayanıqlı fəaliyyətin təşkili üçün ən zəruri element olduğu vurğulandı və hesab edirik ki, doğrudan da əlaqəli fəaliyyət yekunda həm gənclərimizin aqrar sahədə fermer təsərrüfatı ilə, yəni məşğul olmasına, onların bu sahədə məşğulluğunun artırılmasına imkan verəcək. Eyni zamanda onların aqrar sahədə yaratdıqları əlavə dəyərin payının yüksəldirilməsinə də öz töhfəsini vermiş oldu. Geri gəlmişkən, Fərid müəllim, siz dəfələrlə həm də xarici ölkələrdə, səfərlərdə olursunuz. Bu sahədə böyük bir təcrübəyə, həm də müşahidələrə sahibsiniz. Bilmək istəyərdim ki, ümumiyyətlə, Azərbaycan gənclərinin bax, bu aqrar sahədə rolu, yeri nədən ibarətdir və Avropa gəncliyindən, Avropa gənc fermerlərindən bizim gənclərin fərqi nədədir? Ruslan müəllim, əslində kifayət qədər yaxşı məqama toxundu. Çünki, belə deyim, bilirsiniz, bütün layihələr hər hansı bir əhali qrupunu və segmentini hədəfləyir. Bəli, əhatə edir. Məhz Amal layihəsi də gəncləri hədəfləyən, onların aqrar sahədə məşğulluğunu hədəfləyən layihə kimi icra edilib. Əslində, niyə məhz gənclər sualı aqrar məşğulluğun artırılması layihəsi icra edilməmişdir? Yəni, ərsəyə gələn mərhələdə artıq o suala cavab tapılıb.
Və nəticə itibarilə belə bir layihənin icrası planlaşdırılıb və nəticə itibarilə də icra edilib. Bu, mən deyərdim, gənclərin aqrar sahədə məşğulu tək Azərbaycanda deyil, bütövlükdə dünyada kifayət qədər mühüm əhəmiyyət kəsb edir. Bu baxımdan müvafiq sahədə mötəbər beynəlxalq təşkilatlar tərəfindən araşdırmalar, tədqiqatlar aparılıb. Mən bu sahədə dəstək var. Bəli, sözsüz ki, yəni aparılan tədqiqatların, araşdırmaların nəticəsi bir növ zərurət yaradıb ki, həmin sahəyə dəstək olunsun. Yəni bir növ çağırışlar hökumətə və yaxud da müvafiq sahədə siyasəti formalaşdıran qurumlara çağırışlar edib ki, həmin təhlillərin nəticəsi mütləq ki, həmin sahə, yəni gənclərin aqrar sahədə məşğulluğu dəstəklənməlidir və yaxud da dəstəklənsə daha yaxşı nəticələr əldə etmək olar. Bu məqamda mən istəyərdim aparılan araşdırmaların ümumiləşdirilmiş bəzi nəticələrini sizlərlə bölüşüm. Həm gənc fermerlər üzərində aparılan araşdırmalar, həm kənd əhalisinin yaşlanması üzərində aparılan araşdırmaların nəticələrini sizlərlə bölüşüm. Gənc fermerlər üzərində aparılan araşdırmalar bir neçə indikatorlar üzərində təhlillər aparılıb və müəyyən edilib ki, gənc fermerlər aqrar sahədə məşğul olduqları təqdirdə nəticə itibarilə səmərəlilik, yəni məhsuldarlıq yüksək olur. Onların seleksiya işlərində tətbiqi bu sahəyə marağı daha yüksəkdir. İnovativ həll metodlarından, tətbiqlərdən daha çox istifadə edirlər. Eyni zamanda intensiv təsərrüfatçılıqdan maraqlıdırlar və gənclər enerjilidir. Bəli, gənclər enerjilərini qoyurlar bu işə. Eyni ilə hətta məhsuldarlıq monitorinqi zamanı da innovativ texnologiyalardan istifadə gənc fermerlər arasında daha geniş yayılıb, daha geniş vüsət alıb və mən deyərdim ki, bu sadalanan nüanslar, bu qeyd etdiyim göstəricə indikatorlar üzərində aparılan təhlillər məhz gənc fermerlərin aqrar sahəyə məşğulluğunun artırılmasına bir növ çağırış edir, bir növ zərurət yaradır ki, doğrudan da gənc fermerlər bu sahədə məşğul olmalıdır. Digər bir araşdırma nəticəsi isə kənd əhalisinin yaşlanması istiqaməti üzrə aparılır və o da müxtəlif indikatorlar üzrə, məsələn, deyək ki, tərk edilən torpaq sahələri və yaxud da torpaq, kənd təsərrüfatı təyinatlı torpaq sahələrinin istifadə dinamikasına görə aparılıb, ətraf mühitin mühafizəsi, qlobal iqlim dəyişikliklərinə uyğunlaşdırma, intensiv təsərrüfatçılıq, yenə də innovativ həll üsulları bu istiqamət üzrə də indikatorlardan biridir. Və nəticə olaraq müəyyən edilib ki, kənd əhalisi yaşlandıqca onlar torpaq sahələrini daha tez tərk edir və yaxud da daha az maraqlıdırlar kənd təsərrüfat təyinatlı torpaqlardan istifadə etsinlər. Eyni zamanda onlar intensiv deyil də ənənəvi təsərrüfatçılığa daha çox meyl edirlər. Gənc fermerlər daha maraqlıdır ki, ətraf mühitin mühafizəsini təşkil etsinlər. Qlobal iqlim dəyişikliklərinə uyğunlaşmada gənc fermerlərimiz yenə də qabaqcıl sıralarda yer alır və ümumiləşdirilmiş bütün bu təhlillərə belə bir nəticəyə gəlmək olar ki, doğrudan da gənc fermerlər aqrar sahədə məşğul olduqda təmsil olunmalıdır. Hökumət və müvafiq sahədə siyasəti formalaşdıran qurumlar da həmin gənclərin aqrar sahəyə məşğulluğunun dəstəklənməsi istiqamətində müxtəlif növ təşviq alətlərindən istifadə etməlidir. Təşəkkür edirəm sizə. Çox sağ olun Fərid müəllim. Düşünürəm ki, kifayət qədər maraqlı həm də əhatəli bir söhbətimiz alındı və gənc fermerlər də bu söhbətdən faydalandılar. Onlara maraqlı bir söhbət etmiş olduq. Minnətdaram, işlərinizdə uğurlar arzulayıram. Mən təşəkkür edirəm, çox sağ olun. Dəyərli dostlar, heç yerə ayrılmırsınız. Xüsusən də gənc fermerlər üçündür bu söhbətimiz, bu verilişimiz. Birazdan digər qonağımızla söhbətimiz davam edəcək. Təkrar əkin subsidiyası almaq üçün fermerlər əkin bəyanlarını avqustun 31-nə dək elektron kənd təsərrüfatı informasiya sisteminə daxil etməlidirlər. Bu il təkrar əkin subsidiyası qarğıdalı, günəbaxan, soya, sorqo, darı, kartof bitkilərinə görə veriləcək. Bu il torpaq analizi vermiş fermerlərdən təkrar əkin bəyanında bu sənəd tələb olunmayacaq. Məhsulunuz bol olsun. Bəli, verilişimiz davam edir, əziz dostlar, əziz fermerlər. Biraz əvvəl də qeyd etmişdim ki, bugün aqrar məşğulluqdan danışırıq. Ümumiyyətlə, bu sahədə müxtəlif həyata keçirilən layihələrdən söhbət açırıq. Biraz əvvəl Kənd Təsərrüfatı Nazirliyindən qonağım var idi. İndi isə BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, yəni FAO-nun Azərbaycan Tərəfdaşlıq Proqramının İdarə Etmə Mütəxəssisi Namiq Məmmədovla danışacağım. Namiq müəllim, salamlayıram sizi, fermerlərin görüşünə xoş gəlmişsiniz. Təşəkkür edirəm, mən də hamınızı salamlayıram.
Namiq müəllim, istərdim söhbətimizə başlayaq ondan ki, bax bu yaxınlarda biraz əvvəl də qonağımız qeyd edildi. Amal layihəsi çərçivəsində Agroman müsabiqəsi keçirildi. Gənc fermerlərin formalaşmasında bax bu müsabiqənin rolu və təsiri sizcə nədən ibarət olacaq? FAO prizmasından bax istərdim bu məsələyə yanaşaq. Təşəkkür edirəm Rüstəm müəllim. Bildiyiniz kimi, yəni FAO Azərbaycan ofisi Azərbaycanda artıq uzun müddətdir ki, fəaliyyət göstərir və əsas tərəfdaş qurumlarımızdan biri də Kənd Təsərrüfatı Nazirliyidir və bizim əsas məqsədlərdən biri şübhəsiz Azərbaycanda kənd təsərrüfatının inkişafına dəstək vermək, kənd təsərrüfatla məşğul olan fiziki şəxslərin, xüsusən gənclərin, qadınların fermer qrupuna müvafiq həm maddi dəstəyin verilməsi, həm texniki dəstəyin verilməsi və onların beynəlxalq təcrübədən istifadə etməklə öz bizneslərinin, öz təsərrüfatlarının inkişafına dəstək verməlidir. Bu cür müsabiqələrin əsas məqsədi şübhəsiz ki, həm gənclərə özlərini sınamaq, özlərinə inam hissinin aşılanmasıdır, həm öz ideyalarının dəyərləndirilməsinə şərait yaratmaqdır. Eyni zamanda biz tərəfdən də potensialın müəyyənləşdirilməsidir. Bu cür müsabiqələrin keçirilməsi əslində onu göstərir ki, Azərbaycan gənci regionda yaşayaraq müəyyən imkanlarını genişləndirməklə bağlı smart belə deyərdim çıxış həllər haqqında fikirləşir. Yəni çevik həllər, ağıllı həllər haqqında fikirləşir və bunun həyata keçirilməsi üçün müəyyən resurslar axtarır. Və bugün FAO Azərbaycan ofisi də Azərbaycan müvafiq dövlət qurumları ilə birlikdə bu cür ideyaların həyata keçirilməsinə dəstək verir. Təkcə Agroman müsabiqəsi tərəf vasitəsilə deyil, eyni zamanda misal üçün Amal layihəsi çərçivəsində 50-yə yaxın fermer həm maliyyə baxımından, həm də müəyyən texniki təchizatla bağlı imkanlarını genişləndirmişdirlər. Müsbət hal ondan ibarət ki, layihə çərçivəsində maliyyə mənbələrinə çıxış əldə etmiş bütün iştirakçılarımız bu 3 il ərzində pozitiv bir irəliləyiş göstərmişlər və onlar hər biri götürdükləri kreditləri vaxtı-vaxtında ödəyərək nəzərə alın ki, biz pandemiya dövründə yaşadıq. Hətta həmin pandemiya dövründə belə çətinliklərə baxmayaraq, bu gənc fermerlər o çətinlikləri dəf elə bildilər. Bizdə müxtəlif sahədə, yəni heyvandarlıqla məşğul olanlar var, heyvandarlıq, həm bitkiçilik, əkinçilik, biraz əvvəl gördüm arıçılıq, mən orada bəzi bəli, fermerlər. Bağçılıq sahəsində məşğul olan gənclərimiz var idi ki, onlar öz ideyalarını, öz biznes planlarını tərtib eləyib müvafiq maliyyə institutlarına, maliyyə qurumlarına müraciət etməklə və FAO Azərbaycan ofisinin həm də ki AKİA-nın dəstəyi ilə həmin maliyyə mənbələrinə çıxış əldə etmişdilər və öz bizneslərini inkişaf etdirmişdir, öz təsərrüfatlarını inkişaf etmişdir. Və sizə bir faktı qeyd edim ki, bizim mütəmadi olaraq biz həmin fermerlərlə görüşürük və çox müsbət aldır ki, misal üçün, onların arasında bəziləri hətta vaxtı ilə öz təsərrüfatlarını satıb Bakıya köçmək, tikintidə və yaxud da ki, digər sahələrdə işləmək arzusunda olmuşdular. Arzusunda yox, daha çox məcburiyyət qarşısında qalmışdılar. Lakin bu imkanlardan istifadə edərək onlar nəinki indi öz evlərini, öz torpaqları, öz ərazilərini, öz yaşadıqları ərazini tərk etmək, hətta daha da genişlənmək, daha da təsərrüfatlarını inkişaf elətdirmək və əlavə işçilər cəlb etməklə gənclərin kənddən şəhərə miqrasiyasında qarşısını almağına bir tövbə verir. Biz kadrlarda görürük, müəyyən gənclər vardı. Biraz əvvəl at belində, öz obasında, elində qoyunçuluq təsərrüfatında məşğul olan şəxsi gördük. Bu da sizin dəstək verdiyiniz gənclərdəndir, şəxslərdəndir. Fermer təsərrüfatında məşğuldur, hər hansı bir işi görür, öz bölgəsində xoşbəxt isə və ölkənin firavanlaşması üçün, eyni zamanda kənd təsərrüfatının inkişafı üçün
onun da bir payı varsa, bu sizin uğrunuzdur. Bu hamımızın uğrudur. Mən hesab edirəm ki, bu hamımızın uğrudur. Və həmin ekranda gördüyünüz bizim benefisiyarımız da deyək, ilk layihənin ilk benefisiyarlarından idi və adı yadınızda deyil. Rahid olmalıdır. Bəlkə də bizə baxırdı. Baxır bizə və biz İsmaili bölgəsindən olmalıdır və həmin bölgəyə səfər edərkən həm yerli, həm beynəlxalq ekspertlərimizlə birlikdə və yadıma gəlir ki, pandemiyadan əvvəlki dövr idi. Çox sevincli idi ki, biznesin təsərrüfatını genişləndirmə imkanı əldə etmişdi. Lakin sonradan pandemiya dövründən sonraki görüşlərdə onunla keçirdikdə çox maraqlı bir halla rastlaşdıq ki, pandemiyadakı olan çətinliklərə baxmayaraq, həmin şəxs öz təsarifatını həmin o krizis şəraitində idarə etmək bacarığı əldə etmişdir və o krizis ona həmçinin təsarifatı bu şəraitdə necə idarə etmək bacarığı öyrətdi. Bu çox mühüm bir amildir və qeyd edim ki, biz bu gənclərdən gələcəkdə də istifadə etmək marağındayıq. Niyə? Çünki layihə bitməsinə baxmayaraq həmin gənclər digər gənclər üçün bir nümunə rolunu oynaya bilər, öz təcrübələrini bölüşə bilərlər. İlk dəfə olaraq bu şəxsdə kredit əldə etmişdilər və o kreditdən necə istifadə etmək, düzgün necə istifadə etmək, bir var bunu müəyyən və yaxud da ki, müəyyən o kitablardan oxuyaraq, müəyyən o biznis təlimçilər vasitəsilə səslənən fikirlərlə qəbul edəsən, bir də var real istifadəçi, real vətəndaş kənsi ki, o çətinlikləri görüb və o uğurları qazanmışdır. Ona görə də hesab edirəm ki, bugün Azərbaycanda gənclərin kənd təsarifatında məşğul olması üçün böyük potensialı vardır. Siz mütəmadi olaraq bölgələrdə olursunuz, o fermerlərdən istər bölgələrdə, istərsə də Bakıda fərq etməz ünsiyyətdə olursunuz. Ümumiyyətlə, bizim bax, bu, xüsusən də gənc fermerlərimizin hər hansı bir çətinlikləri varmı, o çətinlikləri həll eləyə bilirlərmi və yaxud da onlara o həll yolunda necə kömək edirsiniz? Bizim gənclərin rastlaşdığı problem elə dünyadakı gənclərin bu sahədə rastlaşdığı problemlərinə təqribən eynidir. Aşağı yuxarı eynidir. Bəli, çünki araşdırmalar, FAO-nun son apardıqları araşdırmalar da göstərir ki, bir çox gənclər xüsusən torpağa sahib olmaqla bağlı, yəni təsarifat bir çoxlarının öz adlarına təsarifatların olmaması, maliyyə çıxış, marketing, satışla bağlı problemləri vardır və eyni zamanda müəyyən bilik və bacarıq çatışmazlığı mövcuddur. Yəni, bu problemlər Azərbaycan gənci üçün də xarakterikdir. Bəs nəyə nəsə? Bugün müxtəlif alətlər var. Bugün müxtəlif dövlət tərəfindən proqramlar həyata keçirilir. Həm Kənd Təsərrüfatı Nazirliyi tərəfindən, həm İqtisadiyyat Nazirliyi tərəfindən, həm KOBİA tərəfindən, Dövlət Məşğulluq Agentliyi tərəfindən müxtəlif proqramlar həyata keçirilir. Gənclər fondu, müxtəlif maliyyə resursları da var. Bəli, Gənclər fondu tərəfindən müxtəlif proqramlar, qrant müsabiqələri elan edilir. Bu cür layihələrdə aktiv iştirak etmək lazımdır ilk növbədə və hər bir uğursuzluğu əslində təhlil eləmək lazımdır. Yəni, çünki hər bir layihənin özünün bir müəyyən büdcəsi olur və əlbəttə ki, bütün müraciət edənlərin ehtiyaclarını ödəmək olmur. Lakin bu, həmin gəncləri heç də ruhdan salmamalı və əksinə öyrənməlidirlər, motivasiyasını artırmalıdırlar və araşdırmalıdırlar ki, harada səhvlər vardır. Və ikinci əsas məqam düz dünyada, xüsusən Avropa Birliyində, sırf gənclərin və qadın fermerlərin maliyyələşdirilməsi üçün müxtəlif alətlər istifadə edilir, müxtəlif proqramlar istifadə olunur və sırf onların ehtiyaclarına yönəlmiş xüsusi proqramlar, xüsusi maliyyələşdirmə imkanları mövcuddur və FAO Azərbaycan ofisi olaraq biz də çox istərdik ki, Azərbaycanda məhz müəyyən yaş həddi üçün, müəyyən yaş həddində olan gənc fermerlər üçün həm qadın, həm kişi üçün xüsusi maliyyələşdirmə proqramları həyata keçirsinlər. Və bu proqramlar özü də segmentləşdirilə bilər, müəyyən kriteriyalar üzrə bölüşdürülə bilər, innovativ layihələr üzrə, dəyər zəncirinin inkişaf etdirilməsi üzrə layihələr ola bilər, müəyyən xidmət sahəsində, xüsusən agroturizm sahəsində böyük potensial vardır. Artıq yeni trendlər. Bəli, yeni trendlər və bu trendlər nəzərə alınmaqla bu cür vəsələ
vəsaitlər ayrılarsa və fermerlərimiz də, gənclərimiz də müraciət eləyərsə, bu cür imkanlardan faydalanıla bilərlər, hesab edirik. Mən sizə minnətdaram. Çox sağ olun. Çox maraqlı həm söhbətsiz. Və təbii ki, sizə də yaxın gələcək üçün görüləcək işlərinizdə uğurlar arzuluram, Namiq xanım. Təşəkkür edirəm, minnətdaram. Təşəkkürlər. Dəyərli dostlar, əziz, xüsusən gənc fermerlər, bugünkü verilişimizi sizə həsr etdik. Düşünürəm ki, gənclik enerjidir. Bu enerjinizi vaxtında və doğru hiss eləyin, ideyanızı təkmilləşdirin və müvafiq qurumlara müraciət edin. Bunun üçün sosial mediada kifayət qədər resurs var. Kənd Təsərrüfatı Nazirliyi, beynəlxalq təşkilatlar, dövlət qurumları, özəl qurumlar sadəcə axtarmaq lazımdır. Bunun üçün də dediyim kimi internet var. Vaxtınızı bax bu cür şeylərə sərf eləyin. Kənd Təsərrüfatı sayəsində inkişaf eləmək mümkündür. Yeri gəlmişkən vaxtla bağlı hər həftənin 4-cü günü 17:20-də də Real TV-ni açırsınız, əyləşirsiniz televizor qarşısında və bizim fermerin real dostuna baxırsınız. Gələn həftə eyni vaxtda mütləq görüşəcəyik. Hələlik.